1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi Günü münasibətilə Şəki Regional Mədəniyyət İdarəsinin təşkilatçılığı və Şəhər İcra Hakimiyyətinin dəstəyi ilə Bəxtiyar Vahabzadə adına Mədəniyyət və İstirahət Parkında Hər Birimiz Bir Çiçək adlı açıq havada konsert təşkil edilib. Konsertdə məktəblilər müxtəlif rəqslər, musiqi nümunələri və vətənpərvərlik mövzusunda xor ifa ediblər. Təqdirin keçirilməsində əsas məqsəd uşaqlara göstərilən dövlət qayğısını, uşaqların istedadlarının üzə çıxarılması, onların cəmiyyətə inteqrasiya olunması kimi vəzifələr. 1 iyun 2023-cü il uşaqların bayramıdır. Bütün uşaqları səmimi qəlbdən təbrik edirəm. İnşallah yenə 2024-cü ildə bizim Ağdamda, yəni Qarabağda sizi qarşılamağa gözləyirəm yəni.